Ama bu buhalteriyanı okuyor, bu bunu bacarar, bu satışı Ne güzel, bacarar. ne güzel. Bu özünün bu bacarığı var, bu yaxşı bişirə bilər, bu cür işləri. İndi de bunu təkmilləşdirərik burada. Çok Söz güzel, laf söhbəti. yaxşı, süper. Elbette, ben bilirim ki sizin her birinizin tecrübeniz çok büyük. Çünkü siz artık bir grupu idare edirsiniz onsuz da. Ve bu gruptan da iş bölgüsü de yaparmışsınız. Yani buna göre siz bir sıfır diğerlerinden öndəsiniz həqiqətən. Beraber mesela ben diğer gruptan tanış olanda o grupta artık diye ki bazılarının tam motivasyasını görmedim. Bazılarındaki o inancı görmedim ama sizde inanç tamdı. Çünkü artık birincini uğurlu elde etmişsiniz. Birinciden uğur elde etmişsiniz ve Evet. bundan sonra inanırım ki inşallah daha da güzel olacak. İkincisi artık səlahiyyətlər ve motivasiyadır ki, səlahiyyətlər dediğimiz kimi siz artık bilirsiniz ki kimin hansı bacarığı var, kim neyə qadirdir. Buna göre de səlahiyyətlər müəyyən iş bölgüsü edirsiniz. Artık konkret hamı öz öhdəsinə düşen işi bilir. Məsələn, Könül xan bilir ki, o deyək ki, mühasibli işini aparacaq, deyək ki, Məsələt xan satış işini aparacaq və s. və s. nümunələr deyirəm sadəcə. Belə bölgələri aparandan sonra artık tam bu işle bağlı motivasiyamızı yoxluyuruq ki, nə qədər həvəsliyik bu işe. Həvəsimiz nə qədər böyükdür. Buna göre de bizler çalışırıq ki, yəni həm göstərməliyik, məsələn, digər qrupda mən gördüm ki, 2-3 nəfərin deyək ki, motivasiyası sıfır idi, çox aşağı idi və onları biraz həvəsləndirmək üçün iş bölgüsü mütləqdir. Çünki insanlar, siz necədir, deyək ki, bişirmə işidir, hamı eyni vaxtda bütün şinətləri hazırlasa, satış işinə heç kim baxmasa və qarışıq şəkildə hamı satış işinə baxsa, yəni iş bölgüsü olmadan kim nəyə gəldi eləsə, necə gəldi olsa və saat filan baxmadan, ayır, yəni iş bölgüsünə filan baxılmadan kim nə hansı işi görsə, bunda artıq qarşılıq olacaq. Və bu da istər istəməz ki, biznesin uğurlu olmasında biraz hep problemlər yaradacaq. Çünki deyək ki, mən öz öhdəçiliyimi bilmirəmsə, hansı işə cavabdehəm onu bilmirəmsə, hansı iş gəldi görürəmsə, artıq məndə istər istəməz biraz laqeydlik yaranacaq və deyəcəm ki, aha, onsuz həm satışı da edirəm və yaxud da ki, satış problemləri yaşaya bilərsiniz. Deyək ki, sizə zənglər gəlibdir və bu zənglərə bir nəfər əvəzinə 10 nəfər cavab verirsə, hər hansı birimiz unuda bilərik ki, aha, görürsən, kim zəng vurmuşdur və yaxud da mənim yadımdan çıxa bilər, sizə deməyə bilərəm zəngi. Buna görə də... Xanım, sözünüzü kəsdim, nə qədər düzdür. Könül xanım da işləyir nədə də, Şirniyyət evində. Mən onlara nə qədər demişəm ki, sifarişləri bir nəfər qəbul eləsin. Bunlar hamısı qəbul eləyər. Hamısı özündən soruş. Onlar arada biri yaddan çıxdı, bəzəməsi deyirlər, onu dəqiq yadda qalmır. Bax, bu işə lazımdır həqiqətən adam təyin eləmək ki, satış demək. Bu işə adam lazımdır, düzdür. Ona da imkan da lazım ki, ora bir 100 manat, 200 manat pul istir orada oturan adam. Yani ki o da var da. Ona biz elave adam tutmalıyız orada. Ama ben size bir söz deyim de. Siz grup olarak şirniyyeti pişirirsiniz elə? Bəli, bəli, grup üzvləri. Necə nəfərsiz orada? Bizler Erbil işçi 7-8 nəfərdir. Buhalter, menedjer onlar ayrıdır. Yani işçi grupu 7-8 nəfər işe daimi yani növbəli işləyirik. Süper. 7-8 nəfərsiz, sizə ehtiyac yoxdur əlavə bir işçiyə. Siz özünüz konkret olaraq müəyyənləşdirirsiniz və yaxud da ki, belə bir bölgə aparırsınız. Dəftərimiz var, qeydləri, sifarişləri götürürsünüz. Hər günə bir nəfəri cəlb edirsiniz. Həftənin 7 günüdür, siz artıq 7 nəfərsiz. Məsələn, bir gün Könül xanım, səhərdən axşama kimi siz nəzarət edirsiniz. Gələn zənglərə də, qeydlərə də, hər bir şey. Növbəti gün digər xanım, növbəti gün digər xanım. Belə belə bölüşdürsəz, inanın heç bir problem yaşamayacaqsınız. Hər hansı, bəli, çünki bəli, həmin günə siz cavabdeh olacaqsınız. Doğrudur, İşçi götürməyə bizə əlavə 100 manat verməyə bizə ehtiyac yoxdur. Əlavə işçi orada biz götürürük, həm də satış ki, yəqin çox satış lazımdır ki, orada adam otursun. Satış da o qədər güclü olmalıdır ki, biz ora maaş verək də. Bəli, o da bəli. Satış da gündə olmayan da bizə sərf eləmir o. Aynen, razıyam sizinlə. Ona görə satış gücü ona kimi siz öz işçi qüvvəmizdən istifadə eləməzsiniz. Kənardan kimsə götürməyə ehtiyacınız yoxdur. İş bölgüsü çox məsuliyyətli yanaşma olsa cədvəl qurun, qrafik deyə bir şey var. Qrafiki yaradın, çox rahat, sonradan da heç bir əziyyət çəkməyəcəksiniz. Rahat olacaq deyə fikirləşirəm. O bizə çəkməyəcək. Əlavə olaraq, müştərilə rəftar çox vacib məsələlərdən biridir ki, hansı ki biz özümüzü qoyuruq müştərinin yerinə, deyək ki, hər birimiz onsuz da müştəriyik normalda. Çünki satış aparan insan da müştəridir. Buradan olmasa da digər bir yerdən hər hansı bir alış-veriş həyata keçirdirik. Buna görə də biz müştərilər nə gözləyirik? Biz müştərilər qarşımızdakı insandan xoş rəftar gözləyirik, xoş münasibət gözləyirik. Malı almazdan əvvəl
Elə keçən dəfə də onu misal çəkdim ki, məsələn bu həftə sonu Saran ad gün olacaq. Növbət həftənin ikinci günü daha doğrusu biz həftə sonu eləmək istəyirik. İstəyirik ki, həftə sonu keçən dəfə gördük bir çox maraqlı bir kukla var idi və biz istədik ki, onu Sara üçün alaq. Həm mişqadı və çox rahatdır. Həm onun üstündə yata da bilərdi. Belə onun üçün yaxşı idi. Deməli, kukladır. Tortdur da yerində, nəmi? Tortdur. Yox, yox. Sadə. Bunu istədik ki, alaq. İçəri girdik, xoşumuza gəldi. Qiyməti soruşduq, hələ ki bizə yaxınlaşan olmadı. Bir müddət keçdi. Bir harcı istediğim 5 dakika, 6 dakika. Biz de hala bakırıq ki, gelsinler. Çünkü niyetimiz almaqda. Neyse, geldi bir oğlan yaxınlaşdı. Buyurun, buyurun. Dedi ki, bəs bunun qiymətinə maraqlanırdıq əlavə. Dedi ki, 8 mart yaxınlaşdı. Biz istəmirik. Bütün əldə olan məhsullarımız bu qədər. Bəlkə satmayaq, nəsə eləməyə bilmirik. Yeni də olacaq. Belə çok qəribə bir şəkildə. Yəni, mən də müştəriyəm. Mənim 8 martda gələn müştəridən fərqim nə olacaq? Qiymətdə hansı bir fərq olmayacaq və yaxud da ki, alıcıda mən onsuz da alacağım, bura gəlmişəm ki, mütləq şəkildə bunu alım və çıxım gedim. Yəni, konkretdir. Belə sifət elədi oğlan, inarsız, heç 2 dəqiqə əlavə qalmadı ha orada. Birbaşa çıxdıq ki, yəni, müştəri müştəridir, müştərilər arasında fərq qoymaq lazım deyil həqiqətən ki, çünki 8 martda nə dəyişəcək? Heç bir şey dəyişməyəcək. 8 martda da bizə... Bəlkə onlar onu baha satacaqlar 8 martda. Bəlkə də, bəlkə də. Məhsulun normalda üzərində bəzən qiyməti olur da elə bir mağazaya girmişdi ki, üzərində konkret sadəcə bu məhsulların üzərində qiyməti qoymamışlar. Güya ki, məhsul təzə gəlibdir, buna görə qiymət yox idi hələ. Yəni, konkret təbii bir qiymət qoyacaqlar, amma siz demiş, ola bilər ki, 8 manat tərəfəsində bəlkə də qiyməti qalacaqlar deyə belə satmaq istəmədilər. Yəni, birbaşa çıxdıq və mən inanmıram ki, daha bir doğru üst tutam, daha bir doğru mənim yolum düşsün. Yəni, heç vaxt düşməyəcək, bu deyildir. Ona görə də müştərilə bəzən olur ki, deyək ki, ümumiyyətlə heç məhsul almamaq üçün sadəcə girir içəri, baxırıq ki, görək nə xoş gələcək bizə. Ya elə, deyək ki, satıcı elə yaxınlaşır bizə, elə xoş rəftar göstərir ki, biz oradan nəsə almadan çıxanda utanarıq. Ki, məsələn, deyək ki, sizin şinət evinə girmişəm, o qədər müsbət auranız var, o qədər belə mənlə mehriban danışırsınız ki, mən sizdən nəsə almayanda utanacağım ki, vay. Yox da, yox, mənim üçün bu qədər əziyyət çəkdilər. Hər bir malın məhsulun qiymətini belə bezmədən dedilər, təqdim elədilər. Bunu buradan mütləq şəkildə. Siz danışırsınız, elə bil ki, bizim praktikada hamısı keçmiş gibi o şeyləri də. Hə, nə gözəl. Sizin müştərilər. Siz artıq demək olar ki, konkret müştərilərlə işləyərsiniz artıq. Mütəmarifləri artıq sıxanıyırlar, məhsullarınızı dağıdırlar və bəyəniblər. Buna görə də bu təcrübəviz var deyə çox deyirəm, dediyim kimi, digər qruplardan 1-0 öndəsiz ki, təcrübəviz var satışla bağlı. Çox yaxşıdır. Bir de müştərilərin dəyər anlayışı var ki, keçən dəfə danışdığımız məsələlərdən biri də əslində bu da eyni məsələdir ki, dəyər anlayışımızı müəyyənləşdirməliyik, müştəriyə dəyər verməyimizi və müştəri hər dəfə gəlib bizdən deyək ki, eyni məhsulu görməsində və yaxud da siz şirniyyat işinə məşğulsunuz, hər dəfə gəlir sizdən eyni məhsulu alır çıxır. Bir dəfə o müştəriyə fərqli deyək ki, bir dənə şəkər bura hədiyə verə bilərsiniz və yaxud da bir paxlava və yaxud da nəsə fərqi yoxdur. Yəni, ola bilər ki, sizə 3 kilogram tort tapışırıbsa, bunu siz 3 kilo yarım eləyə bilərsiniz ki, bu da bizim sizə yarımda hədiyəmiz olsun. Çünki siz bizim daimi müştərimizsiniz. Biz istəyirik ki, sizdən sizə qani eləyək, sizə olan dəyərimizi göstərək. Buna görə də əlavə kiçik jestlər eləyirik sizin üçün. Yəni, bu da əhəmiyyətli məsələlərdən biri də əslində. Bir de müştərilərin qərarları var ki, qərarlarına da hörmətlə yanaşmalıyıq. Məsələn, bəzən olur ki, bir mağazaya giririk. Buradan ümumiyyətlə insan öz təcrübələrindən bəzən danışmaq istəyir. Ona görə, məsələn, deyək ki, sahildə bir mağaza var və mən oraya mid ayaq basmaq istəmirəm. Baxmayaraq ki, məhsullar çox yaxşıdır, çox keyfiyyətlidir. Amma içəridə satıcı o qədər bezdirir. Təsəvvür yaxınlaşıb dayanmadan, bu da belə gəlibdir, bu da belədir, bu da yenidir, bu da yenidir. Bəzən əslində fikirləşirik ki, hə, müştərilə belə davranmaq yaxşıdır, amma ki, bəzən çox da bezdirmiş oluruq. Buna görə də müştərilə münasibətdə ifrata qaçmamalıyıq. İfrat dərəcədə olanda artıq nələrsə bu bizi bezdirə bilər, yora bilər. Məsələn, sizlər özlərinizdə başınıza yəqin ki, gəlibdir hər birimizin artıq dərəcədə belə çox belə sıxıcı, məsələn, əlavə olaraq da, məsələn, burada bizim ətrafımızda bir xanım çalışır və o xanım
Yeri gəldi, gəlmədi, bəzən belə sözlər işlədir müştəriyə qarşı. Bir çox əziz çıxsın, amma əksinə çox belə sıxıcı olur. Ona görə də insan təkrar ora ayaq basmaq istəmir. Yəni, hər cür müştərinin qərarına hörmətlə yanaşmaq lazımdır və ümumiyyətlə, bütün işlərdə bunların işlətdiyimiz ifadələrdə olsun, adicə danışığımızda olsun, bunların hər biri nəzərə almalıyıq ki, hansı sözü çox istifadə eləsən, müştəri məndən bezər, bezməz və ümumiyyətlə, dediyim kimi də empatiya duyğusunu inkişaf etdirməliyik və özümüzü onların yerinə qoymalıyıq ki, mən dayanmadan onlara sual versəm, müştəri olaraq mənə dayanmadan sual versələr qarşımdakı insan, sözsüz ki, bezəcəm. Və yaxud da ki, bir imkan verir, mən öz seçimimi edeyim də, tamam, nə gözəl, sən də öz çeşidlərini dedin mənə. Mən də baxacam, bunlardan seçimi mən edeyim də, yəni müştəriyəm, mən qərarımı hörmət elə də. Əks təqdirdə bəzən olur ki, müştərinin qərarı yox. Bir siz necədir? Bu yaxşıdır, amma mən təklif edirəm ki, siz bunu alasınız. Belə bu da artıq bezdirməyə gəlib çıxır və müştəri ümid almaqdan imtina edir. Aha. Əlavə olaraq deməli, məhsul satın almaq. Burada da yenə özümüzü satın alan kimi, yəni müştəri kimi görürük və əsas bizim ehtiyaclarımızı müəyyənləşdirərik ki, bizim ehtiyaclarımız nələrdir? Bu da 6 mərhələdən ibarətdir satın alma prosesi. Niyə görə satın alma prosesindən danışacağım? Çünki satın alma və ümumiyyətlə satış, bunlar ikisi bir-birinə zəncirvari şəkildə bağlıdır mütləq şəkildə. Əgər biz məhsulu satırıqsa, bunun qarşılığında məhsulu almağı da fikirləşməliyik ki, bu məhsulu alanda mənə qarşı necə davranmışdılar, mənim ehtiyaclarım nə idi, bu məhsulu alanda bu mənə hansı təsir bağışladı. Mən artıq bunları biləndən sonra satışda da bunları mən artıq tədbiq eləyəcəm öz satışımda. Bu istər mənim deyək ki, bəhməz olsun, baxmayaraq ki, bəhməz bir çeşiddir, fərqi yoxdur. Bizim şirniyyat çeşidlərində də olacaq və s. Birinci ehtiyacları əsas qiymətləndiririk ki, bizim ehtiyacımız nələrdir. Əlavə olaraq, bu ehtiyacımıza nə qədər təsir? Və ümumiyyətlə, girirəm mən sizin mağazada deyək ki, siz bəhməz işinə məşğulsunuz və sizə müraciət edirəm. Müraciət eləməmişdən qabaq, mən deyək ki, bir neçə dənə. Artıq yoxluyuram ki, bu adamlar da bəhməz satışına məşğuldurlar. Mən bunlardan hansını seçəcəm, daha yaxşı olar mənə. Məsələn, fikirləşirəm, bu məndə göstərəcəyi təsir, o da çox vacibdir ki, məsələn, adi keçən və misal çəkdiyim kimi, bir dənə dipçəkdən, sadə dipçəkdən, normalda belə hər yerdə satılan məsələdir. Mən hər yerdən dipçək tapa bilərəm. Amma onun məndə hansı təsiri buraxdığı çox əhəmiyyətli məsələdir. Ki, biz müştəridə hansı təsiri qoyacaq, müştəriyə hansı təsir yaradacaq müştəridə. Bu əhəmiyyətli məsələlərdən biridir. İkincisi, mən baxıramsa, sizdən almaq istəyirəmsə bu məhsulu. Deməli, mənim artıq hədəfim var ki, konkret bir məqsədim var ki, bu məhsulu alacağım bəhməzi. Ola bilər ki, mən sağlam qidalama ilə məşğulam deyə sizdən bu məhbəzi istəyirəm. Və yaxud da ki, ümumiyyətlə, şirniyyatlarda istifadə eləmək istəyirəm. Və yaxud da ki, mən xəstələnmişəm və həkim məsləhət görübdür ki, bəhməz içsən, boğaz ağrısını keçəcəksən də. Və yaxud da ki, deyək ki, xurma bəhməzi sənə yodla təmin edəcək. Buna görə də bundan istifadə eləsən, yaxşı olar. Və mənim artıq hədəfim var ki, mən konkret bəhməzi almalıyam. Bundan sonra gəlir seçimləri araşdırıram ki, hansı bəhməz, yəni hansı deyək ki, şirkətin istehsal etdiyi bəhməz daha keyfiyyətlidir. Artıq mən keyfiyyətə qaçacağım burada. Keyfiyyətlə paralel olaraq görünüş də mənim üçün çox vacibdir dediyimiz kimi. Yəni, 50% görüntüdür, 50% keyfiyyətdir. İkisi də bərabər olmalıdır. Yəni, artıq seçimimi də edəndən sonra gəlir mənim qərarım. Qərarımı artıq verirəm, məhsulu alıram. Mən bilirəm ki, artıq deyək ki, qaysa bir qrupundan artıq mən götürəcəm bəhməzimi. Onların hazırladığı, istehsal etdiyi bəhməz məni qani eləyir. Çünki hər tərəfli məni nəzərə alıblar. Həm deyək ki, görüntü çox qəşəkdir, əlavə olaraq keyfiyyəti yüksəkdir, qida təhlükəsizliyi agentliyindən sertifikat alıblar, məhsulların çox gözəl reklam eləyirlər, fərqli dəyər qatıblar, mütəmadi olaraq fərqli paylaşımlar eləyirlər və bu məni qani eləyir artıq və mən seçimimi sizdən yana edirəm. Məhsul satışında əsas məsələlərdən biri müştərilərin ehtiyaclarını tapmaqdır. Baxın, dediyim kimi, bunlar bir-birinə zəncirvari şəkildə əlaqəlidir. Həm müştəri öz ehtiyacını bilir. Siz də artıq müştərinin ehtiyacını bilməlisiniz. Ki, müştəri niyə görə sizə müraciət eləməlidir? Burada da seçimlər çoxdur. Dediyiniz kimi bəzən olur ki, sağlam qidalanmaya görə sizi, məsələn, qeydlər aparırıq ki, altı istiqamətdə olan deyək ki, insanlar bizə müraciət eləyə bilər daha çox. Hansı ki, bəzi
bronxit xəstələr deyək və yaxud da ki, boğazı, konkret belə boğazla bağlı problemi olan xəstələr bizə müraciət eləyəcək. Əlavə olaraq sağlam qidalanma üçün müraciət eləyəcəklər. Bəzi gənc alanlara müraciət eləyəcək ki, hansı ki onlar övladlarına şirniyyat hazırlayanda ancaq bəhməzdən istifadə edirlər. Və sahib biz deyək ki, müştərilərimizi qruplaşdırdıq. Müştərilərimizin artıq ehtiyaclarını bilirik ki, onlara nəyə ehtiyacı var. Sonra artıq biz onlar üzərindən təsirimizi qiymətləndiririk. Məhsulumuza hansı dəyəri versək onlar təsirli olar. Ümumiyyətlə, bizim deyək ki, 5 həftə boyunca danışacağımız mövzular hamısı bir-birinə zəncirvari şəkildə bağlıdır. Çünki bizim biznesimizin təməlində bizim dəyərimiz dayanır. Dəyərimiz nə qədər güclü olarsa, müştəriyə verdiyimiz dəyər nə qədər deyək ki, dəyəri nə qədər güclü göstərə biliriksə, bu bizə o qədər geri dönüş yaxşı olacaq. Hədəfin qiymətləndirilməsi var. Konkret hədəf nədir? Bizim hədəfimiz deyək ki, çox yaxşı məhsul istehsal etməkdir. Əlavə olaraq bu məhsul istehsalına bağlı paylaşımlar etməkdir. Satış seçimləri artıq olacaq. Satış seçimləri sizdən asılıdır ki, satışı necə həyata keçirəcəksiniz. Ola bilər ki, marketlərə verdiniz. Məsələn, şirniyyətlərə necə ancaq öz sizin obyektdə satış həyata keçirdiniz, yoxsa ümumiyyətlə fərqli marketlərə filan satırsınız? İkəl xanım. Demək, satışı ancaq sizin Ha, bizdə satış təkcə nədə getmir, yəni seximizdə yox, biz bütün marketlərə satış edirik. Bütün, yəni bizim kənd ərazisində bütün marketlərə, hətta kəndlərə də, ucqar kəndlərə də biz satış nə, belə upakovkada veririk. Ha, çox qəşəng. Artıq bəs çatdırılmağımız var? Çatdırılmağımız belə deyək, deyirsələr ki, bizdə Ursetdən, Rusiyadan zakazlar gəlir. Belə taksiyla belə çatdırırıq. Yoxsa başqa cür. Amma kənd içində olanda çatdırma, məsələn, digər kəndə, qonşu kəndlərə çatdırma eləmirsiniz? Yəni, eləyirik. Özləri gəlir, çoxu özləri gəlir də. Maşın var, ondan eləyirik. Ha, amma yəni məlumatları var da, artıq ki, siz çatdırma Bilirlər ki, hardadır da, yəni ki, kənd o qədər böyükdür, şimniyyət ev hamı tanıyır, gəlirlər. Əgər tanımayan olsa, çatdırma eləyirik. Çox gözəl. Yəni, burada satış seçimlərində artıq ona görə misal gətirdim ki, siz həm çatdırılama eləyirsiniz, həm marketlərlə iş görürsünüz, əlavə olaraq satış eləyirsiniz. Yəni, seçimlər fərqli-fərqlidir. Və onlayn üzərindən satışlar da çox vacibdir ki, deyək ki, siz Instagram səhifəsindən öz satışlarınızı həyata keçirirsiniz. İstəyən olsa, məsələn, deyək ki, Naxçıvandan bir xanımdır. Mən hər dəfə onun səhifəsini izləyirəm və çox xoşuma gəlir. Məhsulları çox təmizdir. Baxmayaraq ki, bu xanımın xüsusi bir brendi yoxdur, xüsusi bir adı yoxdur. Sadə öz həyətinin məhsulları. Öz evində bəli, hazırladıqları. İstər şirniyyat olsun, istər xüsusi yeməklər olsun, qaxac ət olsun və s. Bunları qəşət çox təmiz şəkildə çəkir. Hazırlanma prosedurunu da çəkir. Mən artıq inanıram ki, o xanımın hazırladığı məhsullar çox təmizdir. Çünki hər birinin göz qabağındadır. Hazırlama prosesi necə olur, bişirilmə prosesi necə olur, onun qaba yerləşdirilməsi necə olur. Bunların hər birini o xanım çəkir və Instagramda paylaşır. Müştərinə arxayın edir ki, mən konkret hazır, yəni sizin istəyinizə uyğun təmiz mallar istehsal, yəni hazırlayırıq və göndəririk. Hətta xanım Naxçıvandan Bakıya belə məhsul göndərir, çatdırılması da var. Məsələn, əlavə xarici ola bilər ki, deyək ki, məsələn, əlavə olaraq bir məhsulun üzərinə 20 manatda çatdırılması da onun, məsələn, Naxçıvandan bura çatdırılma. Və yaxud da siz deyirsiniz ki, Balakəndən çatdırılma deyək ki, 15-20 manat azeyin arasında dəyişəcək. Yəni, seçimlərinizi genişləndirsəz, satış seçimləri nə qədər çox olarsa, məhsulumuz o qədər çox satılacaq istər-istəməz. Aydın məsələdir ki, birbaşa çox ucuz məbləğə Bakıya göndərə bilməzsiniz. Çünki istər-istəməz minimum avtobusun qiyməti 8-9 manatdır və bunun da oradan digər tərəfə çatdırılması var. Buna görə də sizin axırı konkret qiymətiniz olmalıdır ki, aha, biz çatdırılmanı da həyata keçirdirik onlayn versiyada və konkret budur qiymətləri. Belə və əlavə olaraq sonda nəticələrimizi qiymətləndiririk. Biz demək olar ki, hər həftənin sonunda satışla bağlı əldə etdiyimiz gəlirin hesabatını aparırıq. Məhsulumuzun nə qədər məhsulumuz satıldı, bizi nə qədər adam bəyəndi, nə qədər adamla müsbət rəy ala bildik, nə qədər insana çatdıq ümumiyyətlə, bu həftə haralara satışı həyata keçirdik. Bunları da hər dəfə qeydə apardıqca artıq siz özünüzün inkişafı nə üçün vacibdir?
biznesimizin inkişafını öz gözlərimizdə görmək üçün, izləmək üçün. Məsələn, biz başlanğıcda SWOT analizi elədik sizlərlə. Bu gizit analizi ki, bizim güclü, zəif tərəflərimizi müəyyənləşdirdik. Bunlar nəyə görə vacibdir? Hətta bunu biznesimizi yaradanda mütləq şəkildə hər ay eləsək yaxşı olar, qrup olaraq ki, gəlin yenə bir oturaq, bir güclü, zəif tərəflərimizi müəyyənləşdirək. Daha çox biznesimizi uğurlu eləmək üçün bu dəfə görək nə çatışmır bizdə. Bax, keçən dəfə bu zəif idi, bunu inkişaf elətdirdik. Görək bu dəfə nə inkişaf elətdirə bilərik. Ortaq şəkildə müzakirələr mütləq şəkildə bir nəticə əldə verir və buna görə də nəticənin qiymətləndirilməsi üçün də bizim bərabər oturub müqayisə şəkildə müzakirələr aparmağımız lazımdır. Və bu müzakirələrdə təkcə bir nəfər danışmamalıdır. Hamı danışsa daha onda əlverişli olacaq. Daha belə yaxşı ki, həm məsələn Meysələ xanım da fikrin bildirdi, Könül xanım da fikrin bildirdi, Məryəm xanım da fikrin bildirdi, Münəvvər xanım da rəy bildirdi, burada Abdullah bəy var, o da fikrin bildirdi və s. Yəni, nə qədər ki, ortaq iş görürüksə, hər kəsin fikri əhəmiyyətli olmalıdır biz üçün. Sonra gəlir, deməli, satış kanallarımızı inkişaf elətdirmək üçün bizlər artıq, bizim qarşımızda 4 yol var. Bu satış kanallarının inkişafı üçün. Hansı ki, birinci növbədə bizlər tərəfdaşlarla işləyirik. Məsələn, Könül xanım, siz hansı tərəfdaşlarla işləyirsiniz? Yəni, kimlərlə hansı sizin şirniyyat səxəyi, kimlərlə əməkdaşlıq, məsələn, Abadla əməkdaşlıq eləyir və yaxud da... Heç kəsə əməkdaşlıq. Bizdə qadın inkişaf qrupudur, qrupumuz da şirniyyat evi yaradıb, təşkil etmişik. Aha, yaradıb. Məsələn, sizə dəstək olan hər hansı bir qurum var. Abad, Abad. Özü Abad'da demir, özünün Abad'ı var da. Oradan cemlər, zadlar, mürəbbələr. Onu demir, onu demir. Yəni, əməkdaş, tərəfdaşlıq deyəndə bizə köməklik kənd qadınları asosiasiyası da bizi təşkil edən onlardır. Abad, başqası kim tərəfdaşdır? Məsələn, deyək ki, məhsulun satışında mənə kömək eləyən qurumlar var. Necə ki, mən Abadla işləyirəm, Abad mənim tərəfdaşım olur artıq bərabər, ya da mən Abadın əməkdaşı oluram. Ya satış, mesela... satışda deyirsiniz, elə mi? Satışda mı deyirsiniz? Aha, bəli, sizə köməklik dəstək göstərən hər hansı bir qurum var? Yoxdur. Baxın, özüm... bu dəstində satış kanallarımızı imkan etdirməyin əsas vacib yollarından biridir. Çünki mütləq şəkildə bizim tərəfdaşımız olmalıdır. O da ki, biznesimizə uyğun şəkildə tərəfdaş seçməliyik. Məsələn, deyək ki, siz Abaddan əməkdaşlıq eləyirsiniz. Çox gözəl. Abad artıq bilirik ki, ailə biznesinə asan dəstəkdir. Bəli. Kiçik də olsa, müəyyən deyək ki, cəmlər filan hazırlayırsınız. Və bəli, siz əlavə olaraq kimlərlə əlaqələr saxlaya bilərsiniz. Burada deməli, Azərbaycan Aqrar İnkişaf Agentliyi var. Onlar, bir də Aqrar Kredit İnkişaf Agentliyi, onlar da var. Bunlar hansı ki, Kənd Təsərrüfatı Nazirliyinin nəzdində yaradılan agentliklərdir. Və onların konkret məqsədi odur ki, məsələn, bunlar təklif elədilər bizim, biz Ağdamı onları dəvət eləyəndə, qonaq qismindəki artıq bizim iştirakçılarının tərəfdaşlıq qismində müzakirələrə başlasınlar. Onlar təklif etdilər ki, məsələn, siz istehsal edirsiniz balı, biz balın 70% sizdən alırıq. Və qarşılığında, məsələn, balı digərinə satacaqsan sən 10 manata, mən sənə 8 manat verirəm, amma 8 manata sən bütün balı alıram demək olar ki. Yəni, sənin əlində artıq məhsul qalmır da, məhsulun zayı olmur, problem olmur. Bizə deyək ki, tonlarla məhsul lazımdırsa, hər birini biz Kənd Təsərrüfatı Nazirliyi olaraq alırıq sizdən. Bu sizə xeyir verir. Nəyə görə xeyir verir? Ümumiyyətlə tərəfdaşlarla işləmək. Deyək ki, Göğam, hazırlayırsınız müəyyən şirniyyatlar, 3-5 dənə hazırlayırsınız. Deyək ki, günün sonuna qədər bir 50-60 şirniyyat hazırlayırsınız. Satışı həyata keçirdirsiniz, bitir. Amma deyək ki, siz konkret olaraq qurumla işləyəndə, onlar deyək ki, məsələn, günün sonunda mənə bir 300 şəkər bura, 300 paxlava hazırlayacaqsınız. Və yaxud da ki, mənə 250 kiloqram bəhməz hazırlayıb verməlisiniz bir günün sonunda. Siz artıq bilirsiniz ki, konkret məhsul hazırlayacaqsınız. Və bu sual altında deyil də, məhsulunuz əlinizdə qalmayacaq. Konkret sizdən alacaqlar. Tərəfdaşlar sizə köməkliyə edir ki, məhsulunuzun satışını həyata keçirəsiniz rahat şəkildə. Bu, biraz da satış kanallarımızın genişləndirməyinə köməklik göstərəcək. Elə bir şəkildə sizdə olmuşdu, nəsə sonradan bilmirəm, elə Şəkidə mi, haradasa bizə şirniyyat götürmək, elə bir söhbət olmuşdu, sonra arada qaldı o. Yəni, elə bir şey olsa həqiqətən də yaxşıdır o. Ki, biz konkret bişiririk, nəyi veririk, nə qədər bir satış əldə edə bilirik. Eynən. Və sonradan işçilərinizin sayını da artıra bilərsiniz onlarla. Onlar var. Əlbəttə, işçilərinizin işçilərinizin
biz de siz onda böyümüş olacaq. Çünki siz əlavə olaraq həm gündəlik insanlar üçün nələrsə hazırlayırsınız və əlavə olaraq konkret nazirlik üçün. Belə bir qurumlar var. Mən hətta onları yönləndirə də bilərəm sizə. Oradan çox yaxşı əməkdaşlığımız, dostluğumuz var. Onlar, çox yaxşı olardı amma. Onlar kütləvi şəkildə məhsul alırlar. Yəni deyib sizə ki, konkret məsələn, qiymət də qoyurlar, deyirlər ki, budur qiyməti. Sizi qani edirsə, gəlin bərabər işləyək və bunun qarşılığında sizdən artıq məhsul da alıram, sizin bizimizdə inkişaf edir. Yəni çox yaxşı dəqiqətən. Əla, məsələn, biz Ağdamda bir xanımı cəlb elədik ora. O xanım evdə özü üçün hazırlayıb elə cemlər, şirniyyatlar filan belə şeylər hazırlayırdı və biz onları cəlb eləyəndən sonra demək olar ki, satışı 1-5 artdı. Və hətta əlavə özü üçün 3 nəfər də işçi götürdü, çünki artıq bir nəfər çatdıra bilmirdi. Yəni fikirləşir ki, hətta o xanım bir iş yeri götürsün, balaca bir səhx açsın və biraz da genişləndirsin. Bu da onun onlara müsbət təsiri də əslində ki, yəni qazanc əldə eləyir, qanuni eləyir, onu gündəlik işçiyə pul verə bilir. Yəni bu çox yaxşıdır. Və tərəfdaşlarla qarşılıqlı əlaqə. Qarşılıqlı deyəndə, məsələn, deyək ki, tərəfdaş, mən sizinlə köxam, tərəfdaşlıq eləmək istəyirəm. Siz mənə nə təklif eləyirsiniz? Bu da vacib məsələdir. Siz, məsələn, məni qani edib inandırmalısınız ki, sizin hazırladığınız məhsulu mən xarici ixalaya biləcəm. Rahat şəkildə göndərəcəm də bunu. Xarici olacaq, gedəcək xaricə və orada hər kəs bunu bəyənəcək. Yəni, ürək rahatlığı ilə sizin bəhməzi bizi xarab olmadı. Yəni, inandırırsınız ki, bu bəhməz xarab olmayacaq. Mütləq şəkildə xaricə də göndərə bilərsiniz, istənilən yerdə satışını həyata keçirdə bilərsiniz. Bizim qida agentliyinə sertifikatımız da var. Yəni, bəhməzimiz konkret həm belə gigiyenik qaydalara əməl olunan gigiyenik qaydalarla hazırlanır və əlavə olaraq da ki, tam zəmanət veririk ki, heç bir məhsulumuz xarab olmur. Yəni, bu da çox vacib məsələdir ki, ona görə sizlə tərəfdaşlıq eləyə bilərlər ki, siz digərlərindən seçiləsiniz. Və tərəfdaşlarımızı da sizin biznesinizin uğurlu olmasına inandırın. Məsələn, deyək ki, Abad bizdə Ağdamda bir xanımla əməkdaşlıq eləmək. Daha doğrusu, xanım istədi müraciət elədi olaraq. Dedi ki, biz yönləndirdik həmin xanımı və dedi ki, əgər mən istəyirəm ki, Abadlan əməkdaşlıq eləyim. Müəyyən kuklalar filan toxuyuram. Düzü göndərdiyi kuklaları bəyənmədim çox da. Mən inanmadım ki, yəni Abad götürə bilər, yoxsa yox. Dedi, əsas odur ki, al qabiliyyətiniz var, bacarığınız var. Ola bilər ki, Abad sizə təklif etsin ki, mənim bu məhsulumu hazırla. Elə də oldu, Abad onları məhsulun şəkil göndərdi. Dedi ki, məsələn, bu məhsuldan hazırlaya bilərsənsə, mən bu məhsulun bacardığın qədər alacağım səndən. Deyək ki, məhsulun qiyməti sənin xaricəlbi filan hesabla, mən bu kuklar üçün sənə 30 manat pul verəcəm. Yerdə qalanı da özümə götürəcəm. 25%-ni özünə götürür, 75%-i satıcıya verir. Belə xanım da razılaşdı, həmin kuklanı 2 gecəyə toxudu, göndərdi, bəyəndilər və hazırda abadçıdır həmin xanım. Və o hazırladığı kuklalar təsəvvürləyin, Ərəbistandan gələn adamlar alıblar, Küveytdən gələn adamlar alıblar, həyatdan listə göndərir ki, sən kuklaları bir kimlər alıbdır. Kukla deyəndə siz çox maraqlıdır, təkcə kukla deyildir, həm evdə bəzək kimidir. Əlavədə olaraq, qarşılığında belə bəzi dərzlərə filan da lazım olur, sap qoymaq olur, iynələr yerləşdirmək olur, çoxlu-çoxlu belə maraqlı bir şeydir, faydalıdır. Yəni, qarşımızdaki insan, tərəfdaş, şirkət, biz ona baxır ki, biz onu nəyinə təmin edə bilərik? Bu əsas məsələlərdən biridir ki, və fərqli cürdə yanaşmalıyıq. Ona fərqli təkliflərindən də getməliyik ki, məsələn, tamam, mən bunu eləyirəm şirniyyatı, belə hazırlayıram da və qarşılığında sənə əlavə dəyərlər də verirəm. Mən əlavə təkliflərimi də şəkillər filan, məsələn, şəkər bura paxlava istəyirsiniz və mən bunun qarşılığında, yox. Və mən bunun qarşılığında sizə verəcəm deyək ki, mən bu məsələlərdir. Məsələn, deyək ki, siz bəhməz alırsınız da məndən. Amma mən bəhməzdən hazırlanan şirniyyatlar da hazırlayıram. İstəyirsiniz, bunlara da bir baxın, göz gəzdirin. Əgər bəyənərsiniz, elə bunlar da satışa çıxararsınız. Yəni, müştərinə inandırırsınız ki, siz artıq uğurlu biznes qurmusunuz. Satışımız onsuz da var. Məsələn, heç kim yatırım eləmək istəməz belə. Heç bir satışı olmayan bir şirkətə, təşkilata. Deyək ki, satışımız uğurlu alınmır. Deməli, nəsə problem var ki, satışımız uğurlu alınmır. Deyək ki, məsələn, köhəm, sizin hazırladığınız şirinətlərə alınmırlarsa, deməli, sizdə hər hansı bir problem var. Və yaxud da satışımız gözəl gedirsə, belə hər şey qaydasındadırsa, deməli, siz çox uğurlu işlər görürsünüz. Hər şey qaydasındadır və ona görə də sizin əməkdaşlığa razı olacaqlar, açıq olacaqlar. Və tərəfdaşlara yeniliklərlə də gedin. Əlavə olaraq fərqliliklər də təklif eləyin. Məsələn, standart olmasın. Deyək ki,
o kuklaları hazırlayıp gönderme. Bu kuklalarla beraber deyin ki, mesela ben farklı bir növde hazırlayabilirim. Mesela her defa araştırmalar eləyin. Bəhməzdən hazırlanan farklı məhsullara da baxın. Ve bu tek şirniyyat olmaya da bilər. Her hansısa bir daha farklı bir məhsul da ola bilər. Yəni araştırmağımızdan əsas çox şey asılıdır. Ve biz tərəfdaşı göndəririk ki, bax, mən araşdırıram, dayanmıram, öz üzərində işləyirəm, biznesimin üzərində işləyirəm və bu yeniliyi tapmışam. Sən əgər razısansa, gəl bərabər bunu da eləyək. Yəni, bu da əsas vacib məsələlərdən biridir. Aha, əsas məsələlərə indi gəlirik ki, satışımızı sosial media üzərindən necə təmin edə bilərik? Bunlar bizə çox vacibdir ki, biz satışımızı bir neçə yollarla həyata keçirdik, dediyimiz kimi. Bəzən olur ki, bir dəqiqə göstərirəm. Bəzən olur ki, biz satışımızı dediyimiz kimi belə normal gəlirlər, müştərilər alırlar, gedirlər. Və yaxud da ki, qonşu kəndlərdən eşidirlər haqqımızda. Qulaqdan qulağa artıq yayılıbdır belə köhnə üsullarla. İnsanlar eşidib ki, aha, qaysa bir qadın qrupu var və onlar maraqlı şirniyyatlar hazırlar. Dadı da çox yaxşıdır, keyfiyyətlidir. Dadına söz ola bilməz. Belə hətta gigiyenik qaydalara əməl eləyirlər demək olar ki, hər şey çox yaxşıdır da. Gəl bir dəfə yoxlayaq da. Tortları da belə dadı möhtəşəmdir. Artıq belə səs yayılır. Yavaş-yavaş insanlar sizin haqqınızda eşitmiş olurlar. Və biz bu səs yayılmanı daha çox necə, daha rahat versiyalarla onlayn üzərindən. Facebook olsun, Instagram olsun, bu sosial şəbəkələr üzərindən də satışımızın reklamını həyata keçirə bilərik. Bilirəm ki, bu Kənd Qadınlar Asosiasiyası hər dəfə sizlər haqqında məlumat paylaşır. Və hər bir qrupun özünün Facebook səhifəsi var. Amma bu Facebook səhifəsin və Instagram səhifəsin necə aktiv eləmək lazımdır? Bax, bunda bəzi qaydalar var. Əsas 7 qaydadır. Birinci qayda ondan ibarətdir ki, əvvəlcə düşdür. Yəni, izləyicilərin maraqlarına uyğun paylaşımlar etmək, uyğun fotolar, müəyyən faktlardan istifadə etmək, məsələn, şirniyyatdan istifadə etmək və bir də məsələ əlavə eləyim ki, siz əgər, deyək ki, şirniyyat hazırlayırsınız da Gönül xanım və Bəhməzdən hazırlanan şirniyyatlar sizin reklamınıza da gətirib çıxardacaq ki, məsələn, qaysa bir qadın qrupuna da hətta dəstək olacaq bu. Çünki sizin hazırladığınız şirniyyatlarda şəkərdən az istifadə, ümumiyyətlə deyək ki, bu Bəhməzdən hazırlananlarda şəkər istifadə olunmur və yaxud da bal istifadə olunur. Bəhməz və bal ikisi qarışıq çox yaxşı da alınır. Həm şəkərli, yəni şirinliyi qaydasında olur və əlavə olaraq da kalori vermir demək olar ki. Yəni siz bu məhsullardan da, məsələn, Bəhməzlə bağlı Facebook səhifəvizi yaratdınız. Bəhməzin hazırlanma prosesi, onlarla bağlı şəkillər, videolar filan paylaşırsınız. Sual-cavab mütləq həyata keçirdirsiniz. Sual-cavab ən vacib məsələlərdən biridir ki, sual-cavab hissəsində, məsələn, hər həftə, həftənin bir günü, gəl bu bazar günü ola bilər, üçüncü günü ola bilər, beşinci gün fərqi yoxdur, sizin keyfinizə baxın. Hər həftən bir günü sual-cavab rubrikası olur. Sual verirsiniz, maraqlı sual. Məsələn, deyək ki, amma ki, biznesimizdən kənara çıxmamaq şərti ilə, ha, o da vacib məsələlərdən biridir. Məsələn, Bəhməzlə bağlı ki, sizcə hansı meyvədən hazırlanan Bəhməzin tərkibində A vitamini çox olur? Məsəl üçün belə deyirik. Və yaxud da ki, yod daha çox olur. Və yaxud da ki, hansı Bəhməz növü sizi, deyək ki, boğaz ağrılarınıza daha çox belə fayda verəcək. Hər həftə və yaxud da ki, belə məsələlərdə, məsələn, şirniyyatlar da hazırlayırsınızsa, ən çox bizə deyək ki, daha az kalorili şirniyyat növləri filan, məsələn, və s. belə bir məsələlərdə toxuna bilərsiniz. Bu həm faydalı olacaq, insanlar sual-cavabınızda iştirak eləyəcəklər və ayda bir dəfə sual-cavabınızda aktiv iştirak eləyən insanlara bir nəfər ola bilər, iki nəfər ola bilər, seçirsiniz şanslı adam. Bu da əsas məsələlərdən biridir ki, sizin biznesiniz həm inkişaf eləyir, insanlar bir-birinə ötürürlər, paylaşırlar. Məsələn, deyirsiniz ki, həm sual-cavabda aktiv olana, əlavə olaraq bu sual-cavaba bir dostun işarə eləyənə, məsələn, deyək ki, dostun cəlb eləyir. Mən, siz belə bir post paylaşırsınız ki, məsələn, sualı gördünsə, cavabını yaz və cavabına dostluğu da təq elə, yəni işarələ, dostun da bu cavabı görsün ki, səndən razıdır, razı deyil. Razıdırsa, o da fikrin yazsın.
belə aktiv şəkildə iştirak edən ayda bir dəfə hədiyə verəcəyik. Yəni, bu, bəhməzdən hazırlanan şirniyyət olar və yaxud da siz deyək ki, istehsal qrupu şirniyyət qrupu ilə əməkdaşlıq eləyir. Bir-birinə, məsələn, deyək ki, ayda bir dəfə sizlər yarışma keçirdirsiniz. Bu yarışmada aktiv iştirak edənə, qaysa bir qrupunun hazırladığı şirniyyatlarda, siz Novruz qrupusunuz da, Novruz qrupunun hazırladığı şirniyyat hədiyə olunacaq. Məsələn, deyək ki, 3 şəkər bura, 5 paxlava, s. və s. Mən belə balaca şeylər ola bilər ki, insanlar həm burada maraq göstərəcəklər, həm iki qrupu da tanıyacaqlar və yaxud da ki, eləcə Novruz qrupu danışırsa ki, məsələn, biz yarışma keçiririk və bu yarışmanın qalibinə bəhməz hədiyə olunacaq. Belə-belə bərabər şəkildə faydalı belə biznesinizi reklam elətdirib irəlidə bilərsiniz, inkişaf elətdirə bilərsiniz və izləyicilərimiz sizi, səhifəvizi bəyənənlər getdikcə arta bilər. Və maraqlı postların qoyulması çox vacibdir. İnan, videoların maraqlı olması çox vacibdir. İnsanlar təbiliyə qaçırlar daha çox. Təbii elə sizlərin hər birimizin, özümüzün iştirakı ilə hazırlanan videolar, bunlar daha yaxşıdır. Və ola bilər ki, sizin videolar çox xoşlarına gəlsin və insanlar paylaşsınlar. Yəni, bu ehtimal daha böyükdür. Əlavə olaraq məhsullarınızı göstərin. Facebookda paylaşım eləyəndə hansı məhsullarınız var? Onları mütləq paylaşın, bu da vacibdir. Məsələn, deyək ki, BMW yeni maşın istehsal edib. Bu, 2021-ci ildir, markası konkret budur, bu qədər yanacaq yandırır, bu qədər, nə bilim, ekoloji cəhətdən yaxşıdır, havanı daha az çirkləndirir, bu qədər tüstü buraxır və s. və s. keyfiyyətlərində yazıbdır. Və insanların da istədiyi budur əslində. Detallı, qısa və detallı da konkret belə informasiya verirsiniz. Daha çox bəyən toplayın. Daha çox çalışın ki, postlarınızı, məsələn, sizin bir avantajınız da odur ki, kənd qadınları ilə bərabər işləyirsiniz. İstər Gülbəniz xanım, istər Yəməntaş xanım, onlar hər birisi də dəstək olacaqlar ki, sizlər öz biznesinizin inkişafına, yəni Facebook şəbəkələrində, məsələn, Yəməntaş xanımın deyək ki, minlərlə dostu var Facebookda. Siz xahiş edirsiniz Yəməntaş xanımdan ki, Yəməntaş xanım, zəhmət olmasa, əgər sizə də uyğundursa, bizim səhifəmizi paylaşın öz profilinizdə. Artıq Yəməntaş xan paylaşır, Yəməntaş xan öz dostlarına önərir sizin profilinizi. Oradan artıq heç olmasa bir 30 nəfər, 40 nəfər sizə geri dönüş olacaq. Minimum deyirəm ki, 30-40 nəfər bəyənəcək. Və belə-belə artıq biraz da inkişaf elətdirəcəksiniz. Müsabiqələr keçirin daha çox. Müsabiqələr dediyim kimi, bu həm deyək ki, Novruz qrupu, Bəhməz bu istehsalçılarla bərabər müsabiqə elan eləyir və yaxud da ki, sizlər çalışırsınız, deyək ki, ABAD-la bərabər müsabiqə eləyirsiniz və s. fərqli qruplarla çalışın. Müsabiqələr elan eləyəndə daha çox insanlar bura qoşulsunlar, daha çox fayda vermiş olasınız. Çünki belə olacağı təqdirdə daha çox insana çatmış olacaqsınız. Ödənişli postlardan da istifadə edin. Bu da vacib məsələlərdən biridir ki, ödənişlərdə, məsələn, reklamlarda ola bilər ki, bir dəfəyinə məxsus 20 dollarınız geçsin. Bu 40 manata yaxın pul edir. Deyək, 40 manat bir dəfə geçsin. Amma bunun qarşılığında bir 300 nəfər, 400 nəfər sizin səhifəvizi bəyənəcək. Səhifəviz artıq məşhurlaşacaq. Yavaş-yavaş insanlar arasında yayılacaq. Bu da əhəmiyyətli məsələlərdən biridir. Sizinlə əlaqələri asanlaşdırın. Bizim belediye sədrimiz gəlib, Rafael. Orada da işıq olmuyor, bizdə generatordur. Bu xüsusi oxa. Sizə söhbət olasır. Budur bax. Salam Rafael bəy, necəsiz? Salamlayıram xanımlar sizi. Bayramınız var. Keçmiş bayramınızı da təbrik edirik. Gecdə çox sağ olun, bəyirik. Çox sağ olun. Biz də sizin xanımınızı, anamızı təbrik edirik. Çox sağ olun. Çox sağ olun. Mən də qulaq asıram bayaqdan sizə. Laf gözəl, laf gözəl, çox yaxşı. İşıq məsələsini həll etməyə çalışırıq. Baxa düşürəm, Məhzət xanım bildirdi, çox təəssüf ki, inşallah tezilə həll olar, normaldır. İnşallah. Deyək ki, hər yerdə baş verə bilən təbii hadisələrdən biridir bu da. Sağ olun. Qulaq asırlar, bunlar oturur, qulaq asırlar, mən də yazıram. Laf yaxşı, çox gözəl. Görünəm, sizinlə qeydlərimizi bildirdim. Deməli, əlavə olaraq paylaşımlarınız dediyim kimi ödəniş edirsiniz, bunun da özünün də böyük bir rolu var biznesimizin inkişafında. Bir də sizinlə əlaqəni asanlaşdırın. Çalışın ki, insanlar sizə mesaj yazan kimi 2 saat ərzində onlara cavab verəsiniz.
Əks təqdirdə Facebook sizi göstəricilərinizə aşağı salacaq. Facebook sizin inkişafınızı biraz ləngidəcək. Çünki avtomatik cavab verənlər mesajlara. Onda daha yaxşı olur. İnsanlar daha çox cəlb edilmiş olur. Bir də düz istəyirəm, bu hərdən ilişir. Facebook'un təkliflərindən faydalanmaq da vacibdir ki, bəzən olur ki, insanlar digər qruplar arasında, məsələn, qruplar olur, bu qruplarda, məsələn, konkret olaraq mənim özümün də aktiv şəkildə iştirak elədiyim 2-3 qrup var. Bunlardan biri ancaq qarınqulular qrupudur. Adı qarınqulu gedir. Hansı ki, yeməyə, belə xüsusi maraqlı görünüşlü yeməklərə filan daha çox əhəmiyyət verən insanlar, təsəvvürün o qrupda minlərlə insan var və hər biri də fərqli-fərqli məhsul dadırlar, keyfiyyətə əhəmiyyət verirlər, görüntüyə əhəmiyyət verirlər və aldıqları hər məhsulu paylaşırlar. Qeyd edirlər bu səhifədəki, məsələn, deyək ki, biz bugünləri xurcundan bu məhsulu aldıq, ya razı qaldıq, ya razı qalmadıq. Bunların hər birini orada qeyd edirlər. Və inanın ki, bunlar da çox vacibdir bu qruplara üzv olmaq. Və bəzi məsələlərə toxuna bilərsiniz ki, məsələn, qrup üzvləri ilə danışa bilərsiniz, qrup adminləri ilə danışa bilərsiniz. Deyək ki, qarınqullar qrupuna rəhbərliyə eləyən bir nəfər var, Mir Yusif Yusifzadə. Bu Mir Yusif ilə əlaqə yaradırsınız ki, ay Mir Yusif, bəs biz Balakəndən bu qrupuq, istehsalçı qrupuyuq, biz bəhmə satışı ilə məşğuluq. Siz bizlə əməkdaşlıq eləsəz, bizim, deyək ki, sizin qrupdan bizim məhsulumuzu alan insanlara 10% güzəşt elan edəcək. Bu 10% güzəşdən nəsə itirmirsiniz, amma əksinə insanların sizi tanımağına köməkliyi olur. Çünki Mir Yusif sizin əməkdaşlığı haqqında yazır qrupda və qrupda yazanda da istər-istəməz minimum 1000 nəfərə yaxın sizi görmüş və bəyənmiş olur. Bu nəsə belə deməli, daha sonra gəlir Instagram səhifəsi. Bu da çox vacibdir. Instagramdan istifadə. Mən hətta hamı həmişə Facebooku tövsiyə edir. Amma mən tövsiyə edirəm daha çox Instagramı. Çünki bir istifadəsi olaraq Instagramın faydalarını çox yaxşı bilirəm. Instagramdan daha çox kütləyə çata bilirik, bunu bilirəm. Daha çox, yəni deyək ki, bir saat ərzində, dünən sadəcə bir video paylaşdım. Bu videoda mən deyək ki, Instagram təzə açmışam profilimi. Mənim profilimdə 500-ə yaxın adam varsa, təsəvvür edin, mən paylaşdığım videonu minlərlə adam gördü. Bu necə gördü? Necə oldu? Məsələn, bu 8 mart qadınlar günlə bağlı olan bir video idi. Video şartdı. UFPA tərəfindən hazırlanan BMT-nin əhali fondu var. Bu BMT-nin əhali fondu ilkini və saranı bir videoya çəkiblər. Bu videoda əsas məsələ gedir, deyək ki, qadına dəstək, gender bərabərliyi ilə bağlı. Məsələn, ilkin orada vurğuluyur ki, mən evdə həyat yoldaşıma dəstək oluram, köməklik göstərirəm. Övladımı böyütməkdə, ona yeməyin verilməsində, deyək ki, bərabər yeməklərin bərabər hazırlanmasında və s. köməklik göstərirəm və bundan da utanmıram. Bu sosial videodur və bəzi qruplar tərəfindən bəyənildi. Bəyənilən kimi də təsəvvür edin, 4-5 nəfər bu videonu paylaşdı blogerlərdən. Hansı ki, bəziləri heç mən tələf təklif eləmədim. Artıq gördülər və paylaşdılar. Paylaşandan sonra izləyicilərimiz artdı. Deyək ki, mənim səhifəmi izləyənlər də artdı. Bu videonu bəyənənlər də artdı və baxış sayı getdikcə çoxaldı. Siz də baxın, belə sosial videolar hazırlayın. Təkcə deyək ki, təkcə videolar, paylaşımlarınızda fokuslanmayın bəhməzə. Eyni zamanda sosial məsələlərə də toxunacaq. Məsələn, dünənlərə qadınlar gündür və qadınlar gender bərabərliyi ilə bağlı. Ümumiyyətlə, bir dəfə yox, yəni təkcə bir gün yox da, ümumiyyətlə, dayanıqlı inkişaf məqsədləri var. İnkişafı dayanıqlı etmək üçün bu BMT tərəfindən yaradılan məqsədlərdir. Burada deməli, dayanıqlı inkişaf məqsədlərində BMT tərəfindən yaradılıbdır və inkişaf daha dayanıqlı olsun deyə bəzi məqsədlər var. Bunlardan biri də gender bərabərliyidir. Siz əgər gender bərabərliyi ilə bağlı hər hansı bir video çəkərsinizsə, burada insanlara da diqqətini çəkəcəksiniz. Məsələn, baxın, siz qruplarda qadınları, biri 80% qadınlar təşkil edir. Bu qadın, məsələn, qadınlar arasında işin artırılması, qadınların işinə təmin olunması, əlavə olaraq videolarda rahat çəkildə, məsələn,
Sizde Məhzəyət xanım, hər hansı bir problem ola bilər, məsələn? Deyək ki, sizin istehsal qrupundakı qadınlardan hər hansı biri razı olar mı? Hamısı razıdır videolarda görülməyə. Hər hansı biri varmı ki, razı deyil? Deyək ki, siz video hazırlayırsınız, video çax. O video çaxda görünməsinlər. Məncə yoxdur elə şey, hamısı razı olar. Ha, çox gözəl. Məsələn, bu da vacib məsələlərdən biridir ki, qadınlar həmişlə təmin olunurlar. Həm videolarda rahat çəkilə bilirlər. Bu problem deyil və yoldaşları onlara dəstək olur. Necə xanım? Aha, deyək ki, sizlər xanımlar və bəylər bərabər şəkildə hansı ki qrup üzvləri bir video hazırlayırsınızsa, bu videoda məsələn həm qadınların işinə təmin olunmasını göstərirsiniz. Sosial video, elə bir ki, sosial məlumat ötürürsünüz insanlara ki, axın, baxın, Balakəndə belə bir qrup var və bu qrupda qadınlar çoxluq təşkil edir. İşçi qüvvəmizin çoxu qadınlardır və bu qadınların hər birinə ailəsi icazə verir. Yəni, rahat şəkildə bu qadınların azadlığı təmin olunur, öz işçi hüquqlarından istifadə edirlər və öz hüquqlarını bilirlər, tanıyırlar, bunu müdafiə edirlər. Bunu göstərsəz, inanın ki, daha ayrıca xüsusi bir kütlə də var ki, onlar da gender bərabərliyinə əhəmiyyət verir və oradakı insanların da diqqətini çəkəcəksiniz. Və belə-belə yavaş-yavaş sizin artıq biznesiniz məşhurlaşacaq ki, siz fərqli-fərqli mövzulara toxunursunuz hər dəfəsində. Daha çox aktual olan mövzulara toxunursunuz. Və bunu da çox yaxşı şəkildə əks elətdirirsiniz. Bunlar da çox vacib məsələlərdən biridir. İnstagram açanda birinci vacibdir ki, biznes profilindən açın. Yəni, şəxsi profil olmasın. Biznes üçün yaradılan. Hətta mən tövsiyə edərdim ki, siz bir deyək ki, IT məsələlərinə, bu kompüter məsələlərinə filan texnologiyalardan çox yaxşı anlayan bir insanla danışsanız daha yaxşı olar, sizə daha böyük köməkliyi dəyər. Çünki biznes profili yaratmaq, biznes imicin formalaşdırmaq, orada brendinizi, logomuzu yerləşdirmək. Və məhsulunuzu siz fikirləşmişsiniz biznesinizə? Harada? Biznesinizə fikirləşmişsiniz? Yox, bu Bəhməzə aid yox hələ. Hələ ki, aha, evet. Adı da düzgün qəşəng seçin ki, maraqlı olsun, insanların da diqqətini o tərəfdən də çəkə bilsin. Əlavə olaraq, deməli, İnstagramın sizə təklif etdiyi bəzi ödənişsiz. Bu da keçən dəfə dediyim kimi, mütləq şəkildə vacibdir ki, bir nəfər olsun sizdən. İstər sosial şəbəkələrə baxan bir nəfər olmalıdır. O adam, həmin adam. Məsələn, deyək ki, Rəfail bəy anlayışı var İnstagramdan. Əlavə olaraq deyək ki, Facebookdan və s. Artıq burada istifadə edir, həmin mütəmadi olaraq sosial şəbəkələrimizə həmin adam baxır. Bu da çox vacib məsələlərdən biridir. Əslində, bu təlimləri biz təkrar keçməliyik həmin adama. Çünki həmin adam sizin həm biznesinizə nəzarət edəcək deyək ki, sosial şəbəkələrdə görünümlüyünə və məsuliyyəti o dərk edəcək deyə, öz məsuliyyətini dərk edəcək və paylaşımları da mütəmadi olaraq buna uyğun edəcək. Buna görə də çox vacib məsələlərdən biri də elə budur ki, mütləq şəkildə, mütləq həmin adamı müəyyənləşdirəsiniz. Və sizcə sizdə texnologiyalardan yaxşı istifadə edən bir insan var? Sizin qrupda hazırda. Bizim bələdiyyə sədrimiz özü texnologdur, mühəndis incinirdir. Nə gözəl. Onda bəs sizdə qrupda varsa, həmin adam özü nəzarət, Rəfail bəy nəzarət edəcək sosial mediyaya. Söz bulduk ya. Bəli. Rəfail bəy, deməli bizə lazımdır ki, məsələn, sizin qrupda bir nəfər konkret sosial media menedjeri olsun. Məsələn, sizin iş bölgüsü olur. Hərə bir işi, məsələn, biri satışı həyata keçirir, biri hazırlanmaya nəzarət edir, biri telefonlara cavab verir, biri də sosial media üzərində nəzarət eləməlidir. Facebook-dur, Instagram-dur, bunların istifadəsini öz öhdəsinə götürməlidir və müştərilərlə danışığı da, paylaşımları da o həyata keçirməlidir. Mən bilmək istəyirəm ki, buna siz nəzarət edəcəksiniz, yoxsa başqa bir adam? Valla, mən işinlə bağlı indi ona mən nəzarət edə bilmərəm o sosial media söhbətində. Ancaq digər iş bölgüsündə hər hansı iş bölgüsü olsa, mən eləyərəm. Mən lap o məkməz bişirəndə oduncaq gətirərəm. Tavanın altına qoyma, ocaq üçün o şeylərdən təşkil edirəm. Mən bacardığım və yaxud da hər hansı bir, hər hansı bir nəqliyyatdə, transportirovkada belə şeylərə kümək edirəm.
Biraz ha, ilginin çoxluğunu nəzərə alıb onu eləmək olar. Sosial deyəndə bu telefonlarla da məsələn bu kompüterlərlə çox xoşlanmıram. Yəni məşğul olmağa da belə bir vəziyyət var. Heç dayanma bir yerdə dayanma vaxt da yoxdur. Çox yaxşı. Həmcə elə işimiz bol olsun, yaxşı olsun. Onda heç nə. Siz öz aranızda müəyyənləşdirirsiniz ki, konkret sizin sosial mediyaya kim nəzarət edəcək və əgər ki, fikirləşir, sizə qrupda belə bir insan yoxdur ki, məsələn, köy xanım ola bilər. O işlərin anası Məsrət müəllimədir. Yox, gəlin Məryəm var bizim, gəlinim var. O eləyər. O eləsin. Nə gözəl, Məryəm xanım onu da gözəl ki. Bir adam onu daha fəal eləyə bilər. Bəli, bəli, razıyam sizinlə. Yəni, deməyim, ona sözümü ona gətirib çıxarıram ki, əgər fikirləşirsinizsə, sizin aranızda bu işləri görə biləcək, elə məsuliyyəti götürə biləcək bir insan yoxdursa üzərinə, onda siz mütləq şəkildə bir nəfərlə danışmalısınız. Həmin insan da sizin qrupa üzv olmalıdır və sizin bütün işlərinizi o həyata keçirməlidir sosial media üzərindən. Çünki çox vacibdir, dediyim kimi. Bizim reklamımız, brendimiz onlayn üzərindən də inkişaf eləməlidir. Nə qədər çox inkişaf eləsək, o qədər çox səs alarıq. Və məhsulumuz nəyə gəlir? Ona problem olmaz. İndi bir nəfər ona bir məhsul şəxs təyin eləmək olar. Çox vacibdir, bəli. Çünki sizin məhsulu, bizə necə deyim, ümumiyyətlə biznes yaradanda biraz daha geniş fikirləşməliyik ki, fikir xəyalımızı belə bəzən daha yüksəkdən tutmalıyıq ki, aha, bizim biznesimiz təkcə Azərbaycana yox, eyni zamanda dünyaya səs salacaq. Məsələn, necə ki, YouTube-da Qax tərəfindən, Qax ya da elə sizin zonadandır bir bəy və xanımıdır, bərabər səhər axşam yemək hazırlayırlar və bunu YouTube üzərindən paylaşırlar. YouTube-da 1 milyon, 2 milyon, 3 milyon izləyiciləri olur və YouTube-dan artıq pul qazanırlar. Və əlavə olaraq da onlara Avstraliyadan, Afrikadan, Kanadadan, Amerikadan insanlar yazır. Buyurun, Yəmətə çıxan, bu gün səsinizə gitməmişim sizin. O da bunu olur. Mikrofonu bağlıdır. Yəmətə Yox, bağlı deyil. Mən Rafael'dan soruşurdum, o generator birdən dayanar, işləyə bilərmi bir saatda? Onun sualına cavab verirdi. Narahat oluram da, birdən dayanar. Onda dayansa bir cavab sualınızı bir də verin, bir cavab verək. Yəmən Təş xanımın sualı var, hiç əl qaldırıb da, ama mikrofon bağlı da eşitmədi onu. Orada bir dənə də bənd var ki, Matrix'lerden istifadə eləmək, düzgün istifadə eləmək. Onu demək o sözü başa düşməyə bilərim, Matrix'lerden nə? Hə, Matrix'lerdə Instagram'ın bizə təklif etdiyi Matrix'ler deyəndə, bir siz necədir? Sxemalar var konkret və bu sxemalarda, məsələn, kişi qadındır, neçə faizi kişidir, neçə faizi qadındır, Instagram bizə konkret sxema verir ki, məsələn, burada bizim izləyicilərimizdən neçə faizi qadındır, neçə faizi bəydir. Statistika verir, da? Hə, hə, statistikadır. Matrix'ler deyəndə, ümumi bizim statistikamızı göstərir o bizə. Aydındır. Bugün bu arada çok teşekkür görmüşüm. İstedim o istediye. Kırmızı da rengi bize açıbdı. Hemşe bu güzel olur. Demek ki insanların məhsul satın almağı. Əslində burada sizlə paralel yenə deyirəm. Instagram üzərindən danışırıq. Instagramdan hansı işləri görməliyik. Əlavə olaraq biz Facebookda hansı işləri görməliyik. Bunlardan danışırıq. Amma yenə də çox vacib məsələ budur. Biz keçən dəfə də Yəmən Təş xanımla da vurğuladıq ki, bu şəxs olmasa bizim aramızda, hansı ki bizim bu işlərimizi öhdəsinə götürən adam olmasa, bu danışıqlarımız boşdur, heç nədir. Çünki nə qədər olmasa da praktikada bu tətbiq olmalıdır. Mən deyə bilərəm qaydaları. Sözsüz ki, siz də qeyd eləyə bilərsiniz, yaza bilərsiniz. Amma bunu tətbiq edən bir nəfər olmasa, bunların hər biri heç olacaq deyə fikirləşirəm. Siz nə fikirləşdiniz bu haqda, Yəmən Təş xan? Ümumiyyətlə, bu ikinci mövzuda təlim, ikinci təlimin də dünən də səsləndirildi, bugün də. Meysarat xanımcıl digər qruplardan fərqlənir. Təbii necə 5 övladını alır, 5-i də fərqlənir. Bizdə də qruplar fərqlənir və biz onları kateqoriyalara ayırırıq da. Məsələt xanım qadın qrupu, vışı kateqoriya. Ravinlə, vışı kateqoriya. İndi bunu desən ki, 40 qrupun 40-ı da eynidir. Bu düzgün olmaz.
Çünkü grupta formalaşan o grup üzvlerinden asılı olarak onların bilik ve bacarıklarından asılı olarak onun sonradan bir keyfiyyatı çıkıyor orta kategoriye. Orta kategoriyada olabilir. Hatta doğmuş bizim gruplarımızda var vesaire. Meyserat Hanım'ın inanılmaz bir təşkilatçılıq kabiliyyəti vardı. Mən məsələn bir ay oturmalıyam, kurs keçməliyam ki, ondan öyrənim. O bir anda başa düşür ki, hansı boşluq vardı orada, bilirsiniz? Liderlərdə hamısında olmur bu. Boşluğu görən kimi oranı doldurur. Çox vacib. Elə gəl ki, bu qrupda da boşluqlardan biri sosial şəbəkələrin bağlanması ilə ola bilər. Və bu tək onlarda yox, hamımızda ola bilər. Bu dəqiqə bizim özümüzdə də vardı bu. Bəli, bəli. Çünki ona çox vaxt aparır, çox belə inisiyativli adam lazımdır ki, ona o sosial şəbəkəni aparsın. Bəzən bizim özümüzün vaxtımız çatmır, məsələn, asosiasiyada birini paylaşıram, birini paylaşamıram. Və işin içində olan adam lazımdır ki, əzbərə yazmamalı, işin içində bütün günü olmalıdır ki, o şeydə köşlə demə, püf nöqtələrini tutsun və paylaşsın. Qadınları, məsələn, görsən bir dənə yaxşı operator gətirəndə çəkilişə, o qadın özü bilməsə də onun məqamlarını özü tutur. Siz dünənləri o qrupda talalar qrupunda xanım iş görürdü, göbələ təmizləyirdi, dedi nə yaxşı elə danış. Nə qədər düz yaxşı bir səhnə alındı. Fikirlərin də elə orada qaynadı. Bu sizin peşəkarlığınızdır da yəni. Ona görə də işin içində o Meysarat xanım, sosial şəbəkəni bilən bir adam. Özü də cavanlar bilir onları. Bizim tənzimiz çatmır da onları eləməyə. Vaxtımız da çatmır. Ona görə də o sosial şəbəkəni aparan, baxmasam o qoçaq qadınları, bax, deyilə ki, bir ton yemək pişir, şiniyyat pişir, nə bilim, xəmir pişir, maxara pişir, hamısını eləyəcəklər. Amma o sosial şəbəkəni məhz dürrə kimi belə cavan gənclər, bütün günü telefon oynadan əlində, kompüterin içində olan adamlar, onlar bilməz. İnstagramın özünü hər adam işlədə bilmir, məsələn. Mütləq şəkildə ona əmək haqqı da verməyə olsaz, həsləndirici maaş da verməli olsaz, sosial şəbəkədən sizin satışınızın çox hissəti asılı olacaqdır, belə düşünürəm. Razıyam tamamilə, çox sağ olun, diləriz. Çox vacibdir, həqiqətən bir qrupa deyəməzəm ki, əgər lazım olsa belə, məsələn, qrupdan olmasa belə, mütləq şəkildə bir maaşı ki, həmin sizin işlərinizi həyata keçirsin. Çünki, ümumiyyətlə, reklam məsələləri bizim ən vacib, ən yaralı yerimizdir, hətta deyərdim. Bəzi bizneslər var ki, məsələn, deyək ki, kölgədə qalır. Çox gözəl deyə işlər görür. Ola bilər ki, siz çox möhtəşəm bəhməz hazırlayasınız. Digərlərindən bazarda sizin kimi məhsul hazırlayan, sizin kimi qablaşdırma eləyən, sizin kimi müştəriyə dəyər verən ikinci bir biznes olmaya bilər. Amma gəlin ki, onu göstərməsəz, reklamın yaxşı aparmasaz, düzgün aparmasaz və Facebook, Instagramdan düzgün istifadə eləməsəz, yəni biznesimizin demək olar ki, 50% yarımçıq qalmış olacaq. Çünki 50% bizim gördüyümüz işçi 50% onun reklamıdır. Hazırlanan o maraqlı videolardır. Bunların hər biri çox əhəmiyyətli, vacib məsələlərdən biridir və buna görə də buna xüsusi diqqət ayırsanız, deyək, daha yaxşı olar deyək, gələşirəm. Meysarat xanım, bir dənə Xəzər TV-də qadın var, elə kənd yeməklərini bişirir. Aydı kənd yeməklərini düşqə bişirir. Ənənə boxçası mı? Ənənə boxçası deyil. Yox, təzə xanım, hə, o da. Maraqlıdır, çox maraqlıdır. Mən də baxıram, xoşuma da gəlir. Xəzər çevirdə bir qadındır, misal çəkmişdir, baxam, keçən dəfə. O qadın adicə yeməklər bişirir, gündəlik yeməklərini çəkib videoya. Ancaq heç videoya baxmır. Öz işindədir, sonra da yoldaşını çağırır, bir yerdə yeyirlər. Nə bilim, o necə samavar sağlarlar. Yəni, gündəlik həyatını bir hekayə şəkilində video rolik eləyir. Heç nə orada narahat olmur ki, məni çəkirlər, nə reaksiyalar olmur. Elə bir heç qıraqdan durub belə canlı baxsan. Məsəl üçün, sizin ən azı elə bir ki, bir dənə gizli video olar, sizin işinizi çəkə bilirsiniz nə reklam olar. Əməli. Deyəndə ki, durun bir dəqiqə sizin çəkilişlərində aparırıq da biz. Dur burada bu işin haqqında de, o artıq mənə də deyəndə biraz həyəcan olur.
Utanacak. Bilirəm və həyəcanlanacaq. Düzdür, Məhsərat xanım artıq o mikrofon alışkanlığı var Məhsərat xanımda. Kamera alışkanlığı var. Biz neçə illərdir bunun içindəyik. Ona görə də məsələn kameramı tutanda işığı sağlandı. Mən deyirəm ki, mən otaq, boş otaqdayım. Elə danışmağı beynimdə toçqalırım. Amma hamı bunu bacarmır. Mən də birinci dəfə çıxanda, ikinci dəfə askıldə çıxanda deyirdim, aa, oturandan sonra deyirdim, mən heç bunu deməyəcəkdim. Tamam başqa şey deyəcəkdim. Mikrofona çıxdım, tamam başqa söz dedim. Və yaxud da təqdimat edirdilər bizim bacaqların artırması konferanslarında. Bilbil kimi ötən o qrup üzvlərimiz o askıldə çıxırdılar, buradan tər tökülürdü. Araya mən girirdim deyirəm. Elə bir onları belə baskı olurdu üzərlərində. Yəni, özünüz bilirsiniz, təlimdir, auditoriyadır, bu çəkilişdir, bunların hamı tamam başqa olur çəkiləndə. Neçə dəfə də müsahibələr aparıq. Bir cümə ötən adamlar iki cümlə deyə bilmirlər. Bir də təkrar, bir də təkrar. Ona görə də buna belə xüsusi peşəkar bir sosial işçi götürməlisiniz video zat çəkənlər. Az pəncərədən zaten sizi gizli çəksin, heç xəbəriniz də olur. Sonra onu montaj edərsiniz. Eynən razıyam, onda daha təbii, daha maraqlanacaq. Çünki elə siz demiş, bizdə də BMT ilə bərabər İsveçrədən bir qurum gəlmişdi. Bu AYM Miqrasiya Təşkilatı video hazırlayırdı, video rolik. Orada da koordinator kimi işləyirdim. Təsəvvürün getmişi bu Bərdə tərəfdə Soğan verdilər, kəndi yaxınlığı və s. digər kəndinə getdi. Xan Ərəb kəndinə getdi. Orada Xan Ərəbdə ümumiyyətlə bir xanımı çox bəyəndi, çox maraqlı danışırdı. Gəlin ki, kamera yaxınlaşanda xanım bütün təbirliyini itirdi, başladı belə çox süni danışmağa. Və xanımı da qınamaq da olmur, çünki mikrofon üzərində mikrofon var, kamera onu çəkir. İstər-istəməz panikaya düşdü bu xanım və başladı öz bütün danışığını itirməyinə, danışdı bilmədiyinə, danışmaya məhsə dedi. Amma halbuki bayaqdan nə gözəl xatirələrini danışırdı. Dedi, gəl indi, bax, bunu videoya çəkək də, belə maraqlı. Elə bir ki, heç video deyil, biz ancaq danışırıq öz aramızda. Yox ki, yox, alınmadı ki, alınmadı. Buna görə elə bəzən gizli çəkmiş olanı daha yaxşı, daha təbii, daha maraqlı çıxır. Yəni, Orxan çəkirdi o günlər, deyir ki, məsələn, başqa yerlərdə çəkiliş edirik də, əskə qazilərim. Bizlə oturub çay içib söhbət edincə o qədər səmimi danışırlar. Elə ki, dedim, çay qutardı, duraq bir çəkilişə başlayaq. Tamam başqa söhbətlə, tamam başqa insan olurlar. Eynən, razıyam. Əgər market, əgər biz satış kanalı yollarımız... Üzr istəyirəm, Rümənətaş xanım. Rafaela Zən gəldi Bakının, bu tapşırığı gəldi bunun, bu çıxmalı. İşıq məsələsi var burada, onunla bağlı. Buyurun, buyurun. Buyurun, müəllim, buyurun. Buyurun, sağ olun. Valla sizdən biz o qədər razıyıq, o qədər diqqətlə, namunuz, çox sağ olun. Sizlə əməkdaşlıqlar var. Mələ aldı da işin çox olunu, yükün. Sağ olun. Buyurun. Aa, bu dəfə hazırlanan video hazırdı artıq Yəmətdə çıxanın, faunun bərabər çəkilmişdi video. Ən sonuncu olan. Hansı ki, deyəsən, Gülbəniz xanımla bərabər getmişdi ötən həftələrdə. Hazırdılar, bəli, paylaşılıbdır. Ha, maraqlıdır, mən də görmək istəyirəm. İndi baxacam qrup qutarandan sonra. Bəzən o qədər çox iş olur və təlim bitəndən sonra sarı bir qapı gəlir yatma deyə. Bəzən görürsən, öz işimə özüm baxamıram, vaxtım olur. Eynən, çox təəssüf, iş çoxluğundan qalır belə. Belə, mən İnstagram üzərindən danışmağını biraz danışmaq. Bəlkə sizin təbrikinizə görə də çox sağ olun. Demək 120 dənə təbriş gəlib, çox bəlkə də, hələ aça bilməmişəm. Ən yaxşı sizindir, niyə? Çox qısadır. Sadə, konkret. Mən də bir də şablona, inanırsınız, 60 nəfər şablon eyni şəkili göndərim mən. Telefonum eyni şəkildən doğru, heç birinə cavab yazmadım. Mən bir də şablona heç sevməyən bir insana. Mən bir motora baxmağa gedirəm, generatora. Ayşə oturur. Demək, şablonları göndərirlər birindən 50 dənə, 20 dənə, 100 dənə. İndi qruplar var, o sağ olsun. Amma məsələn, mən önəm verdim bir səsə, o səs mənə səsləndir. Çox önəm verdim. Bir dənə tək səs sizdən gəlmiş. Çox sağ olun sizə, təbrik edirəm. Belə xanımlar, siz nə fikirləşirsiniz? Həcə xanım, sizin nə fikirləşirsiniz? Bayaqdan siz də sakit qulaq asırsınız bizə qəşəng. Bir dənə fikrinizi öyrənmək istəyirəm ki, bu qrupda hansı tövbəvizi verəcəksiniz daha çox? Məsələn, sizin hansı bacarığınız hazırlanma prosesində, satışda yoxsa hansında?
Kullanma qaydalar. Sat, məsələn, deyək ki, əsas hazırlanma prosesində köməkli edəcəksiniz. Mətə, bəs belə gündəlik ev işlərini, məsələn, gündəlik bəhməz hazırlığı, gündəlik deməyək də, mətə, özümüz fərdi olaraq bəhməz hazırlığı edirsiniz də? Bəli, sezonda biz özümüz ailəmiz üçün hazırlayırıq xurmadan. Aha. Satışın həyatı kesirdirsiniz onu? Yox, yox. Ailəmizə. Ancaq özümüzə yedik. Hə, aydındır. Maraqlıdır. Burada Minəvvər xanım da var. Bayaqdan səsi çıxmır, o da danışmır, bizi qulaq asır. Hərdən kameranı açır və bağlayır. Bilmiyorum, eşidir yoxsa yox. Bəzən olur ki, başa düşürəm, axşam tərəfidir, çox iş görmüşsünüz, yorulmuşsunuz, istər-istəməz. Mən də vaxtımızı alıram bu vaxtlarda. Təlimlər keçməliyik, çünki öyrənməliyik sözsüz ki. Amma ki... Bugün işıq problemi də var. İşıq yox. Çox təşəkkürəm. İndi hazırda düzəldi işıq problemimiz? Bəli, bəli, indi gəlibdir. İşıq olmayanda Wi-Fi işləmir də, ona görə... Deyirəm, deyirəm. Problem olur, aydındır. Deməli, Instagram üzərindən əslində, siz ümumiyyətlə Instagramdan istifadə edirsiniz, Həcər xan? Yox. Yox. Facebookdan? Yox, yox. Amma biznesimizi quranın sonra artıq istifadə eləməlisiniz. Nəyə görə? Çünki həm biznesimizi bəyənməlisiniz, ətrafdakı insanlara tövsiyə eləməlisiniz, öz profil səhifə, məsələn, öz profilimizdə həmin səhifənin paylaşımını da eləməlisiniz ki, baxın, biz artıq belə bir işə başlamışıq və bu işin reklamını həyata keçirdirik və siz də bacardığınız qədər əlavə insanlara yazmalısınız ki, məsələn, mən Balakəndən olan bir xanımam, bu qrupa üzvəm və bu qrupa üzv olandan bəri bu işləri həyata keçirdirəm. Artıq demək olar ki, mən də qazanc əldə edirəm, özüm iqtisadi cəhətdən özümü təmin eləyə bilirəm, artıq hüquqlarımı bilirəm demək olar ki, və artıq özümə dəyər verirəm, çünki bu qrupa üzvəm artıq özüm üçün hər hansısa bir iş görürəm. Belə-belə paylaşımlar, yəni sizlərin özünüzün belə fərd olaraq paylaşmağınız belə qrupunuza dəstəyin tövsiyəsini verəcək. Əlavə olaraq bu qaydalardan güclü marketing tövsiyələrindən başqa bəzi viral videolar, məsələn, bəzi videolar paylaşılır. YouTube-da filan yəqin ki, görürsünüz. Məsələn, ötən illərdə bir video paylaşıldı. Türkiyədə bir kişi idi, şəlalənin qabağında dedi ki, bax, bax, şəlaliyə bax, nə gözəldir, necə gözəl axır oradan belə. Bu, o qədər 15 saniyəli, 20 saniyəli bir videodur. Amma kişi o qədər təbii danışır ki, şəlaləni o qədər gözəl, təsəvvürün baxanda adamda belə üzündə gülüş yaranır ki, nə qəşəng danışır kişi şəlalədən belə, insan belə orada olmaq istəyir, o kişi ilə danışmaq istəyir ki, biraz da belə çox-çox danışsın. Belə bundan bəzən olur ki, bunlara viral kontentlər deyirlər, hansı ki, qısa şəkildə maraqlı bir reklam izah olunur. Məsələn, deyək ki, biz televizorda kinoya baxanda, seriala baxanda araya nə qədər reklam girir? Təsəvvürün nə qədər reklama baxırsınız? Bəzən bezdirici olur, elə deyil. 20 dəfə, 30 dəfə reklamı təkrar-təkrar verirlər və artıq bu bizi bezdirir. Bu da bezdirməz deyə bizi. Biz buna nə edirik? Bəzi artıq insanlar biraz əlavə olaraq rənc qatmaq istəyirlər. Buna görə viral kontent deyilir buna. Viral videolar hazırlanır. Hansı ki, bu şəlalənin qabağında danışan o kişidən istifadə edirlər. Məsələn, deyək ki, başqa bir şirkət danışır ki, gəl bizim telefon mağazamızı da reklamını çək. Bax, bax, deyir, telefona bax, gör, nə qəşək, burada sən daha telefon, deyək ki, ya da ki, nömrə, mobil nömrə, bu daha yaxşı bütün kəndlərdə tutur, heç set problemi yaşanmır və s. və s. Yəni, belə-belə fərqli. Məsələn, siz də bəhməzinizi daha, məsələn, buna nəyə görə hər birimiz cəlb olunmalısınız bu viral kontentə? Çünki hər birimiz fərqli, hər birimiz demək olar ki, biznesdən məşğul olacaq bu qrupda və bu qrupa bizlər tövsiyəmizi, yəni tövfəmizi vermək üçün hərəmiz bir fikirlə gəlməliyik hər gün. Bir araşdırma da aparmalıyıq. Məsələn, bu viral kontentdən söhbət gedirsə, biz hər gün YouTube-da heç olmasa bir 2-3 videoya baxmalıyıq viral kontent. Elə yazan kimi çıxır ki, viral videolar yazırsınız, orada da rahat şəkildə tapa biləcəksiniz. Belə viral videolar tapanda baxacaqsınız və orada ümumiyyətlə həmişə belə bir misal var ki, ideyadan ideya yaranır. Baxacaqsınız ki, bax, buradakı insanlar belə eləyirlər. Gəlin, biz də öz qrupumuzda belə bir şey eləyə bilərik. Yəni, qrupa tövfəmizi vermək üçün hər birimiz aktiv şəkildə rol almalıyıq burada. Və bu aktivliyi də necə təmin eləyə bilərik? Hərəmiz bir cür araşdırma apararaq. Hərəmiz bir mövzuda araşdırma apararaq aktivliyi həyata keçirdə bilərik. Yəni, sosial mediyadırsa,
sosial mediyada kimlerle daha yaxşı əlaqə yarada bilərik? Əlavə olaraq biznesimizi məsələn kimler daha çox bəhməzə maraq göstərə bilərlər? Həmin insanlara da biz elə sosial media üzərindən yaza bilərik. Yəni belə-belə artıq istər-istəməz biznesimiz hər tərəfini inkişaf eləyəcək. Birincisi öz aramızda dediyim kimi növbəti həftə ərzində, bu həftə ərzində də ola bilər ki, növbəti həftəyə kimi mütləq şəkildə bərabər əyləşməlisiniz, bir müzakirə aparmalısınız qrupunuzdakı. Məsələn, Həzər xanım bu qrupa hansı töhfəsini verəcək? Bunu da orada qeyd eləməlisiniz və deməlisiniz ki, baxın, mən gəlmişəm, bu fikirlə gəlmişəm. Mən bu fikrim düşünürəm ki mənə görə maraqlıdır, siz nə fikirləşirsiniz? Yəni belə keçən evə danışdığımız məsələn Canvas biznes modeli yadınızdadır sizin yəqin ki. Bax bu Canvas biznes modeli üzərindən müzakirə aparın bərabər şəkildə və fikirlərinizi irəli sürün. Heç vaxt fikir deməkdən qorxmayın. Fikirləşməyin ki, ayda, birdən mən bunu deyirəm, bəyənməzlər, biraz gülün çıxar, yaxşı çıxmaz. Belə heç vaxt fikirləşməyin. Çünki bəzən olur ki, hər birimizin ağlında belə laf zoru dildə desəm, ən axmaq ifadələr, ən axmaq fikirlər belə bir də görsəz, məndən də çıxar ki, ayda. Sonradan baxıram, gülürəm ki, bu nə fikirdir mən dedim. Amma demək lazımdır, heç bir fikrimizi deməkdən çəkinməməliyik. Bu həm bizim nitq qabiliyyətimizi artıracaq, həm özümüzü ifadəmizi artıracaq, daha yaxşı özümüzü ifadə edə biləcəyik. Əlavə olaraq da məsələn deyək ki, Nolsun qrupun rəhbəri Məsələt xanımdır. Video çəkilişlər zamanı təkcə Məsələt xanım rol almayacaq ki orada. Hər birimiz rol alacaq. Buna görə də sözümüzü hər dəfə deməliyik ki, qrup içində artıq bizim danışmamız inkişaf elədikcə, sonradan artıq video kameralar qarşısında rahat şəkildə deyəcək ki, bəli, biz bəhməz istehsal edən xanımlarıq, bəylərik, qarışıq şəkildə qrupuq. Və bu qrupda biz bu işləri görürük. Yavaş-yavaş artıq demək olar ki, heç nə çəkinməyəcəksiniz və sizin qarşınızda heç kim dayana bilməyəcək. Uğurlu da alınacaqsınız. Əsas birinci məsələ, ən birinci başda dediyim kimi inancımız olsun ki, bu işi görəcəm, alındıra biləcəm və inamım tamdır bu işə qarşı. Əslində, mən bugünə demək istədiklərim hamısı bu qədər idi də. Sosial medyanın bağlı yerinə dediyim kimi, əlavə olaraq fərqli-fərqli bir nəfər, mən istəyəcəm, bunu sonda da hətta təklif edəcəm ki, bir 2-3 təlim, hər qrupdan olan bir nəfərə təlim keçim ki, sosial medyanın bağlı. Heç olmasa, nəticəmiz olsun ki, bu işi görürüksə, bu işin işıqlandırılması da yaxşı olacaq. İndi bununla bağlı təkrar biz Yəməntəz xanım və Gülbəniz xanımla müzakirə apararıq. Ki, görək necə eləyə bilərik ki, bu insanlara necə seçək ki, hansı ki, həmin adamlar konkret olaraq nəzarət eləyəcəklər bu qruplara, bu qruplarda sosial mediyaya nəzarət eləyəcəklər. Yəni, onlar olandan sonra biznesimiz daha da uğurlu olacaq. İşin 50%-ini biz görürük, yəni biz deyəndə siz görürsünüz, hazırlayanlar. Arxa cəbhə var, ön cəbhə var. Yəni, iki tərəf deyək ki. Ona görə də hər ikisi də aktual olmalıdır, hər ikisi aktiv olmalıdır, hər iki tərəfli olmalıdır. Tək tərəfli olanda uğurda əldə eləmək olmayacaq mütləq şəkildə. Növbəti həftə üçün sizə nə tapşırıq verəcəm deməli. Birinci tapşırığım, Məsələt xanım, siz də işləyirsiniz? İstəyirsiniz, Məsələt xanım da gəlsin sonra. Məhbubə xanım, sabahki təlimin də linkini atarsınız da. Aha, indi hazırlayıb göndərəcəm, bəli. Sabahları vaxtında olacaq səhər-səhər. Hə, ancaq indidən atmaq lazımdır ki, onlar tez yatan olur. Bəli, bəli, görüşü demək olar, bitirəcək. 1-2 saat vaxtımız qalır da. İndi hər bir 15-20 dəqiqə görüşümüzü bitirir, yekunlaşdırırıq və bitirəndən sonra da artıq növbəti görüşün linkini məsələ mütləq göndərirəm. Məsələt xanım, deməli, növbəti həftə sizin tapşırıq, bugünləri de elədiniz. Birinci onun fikirlərinizi alalım sizin qısa şəkildən. Hər kəsin bacarığını yoxlamaq və iş bölgüsü eləmək. Sonra motivasiyaları yoxlamaq ki, bu insanların varağı necədir? Bunu istəyirlərmi? Bacarıqları varmı? Yoxsa boş-boşuna oturub ondan bizə qrup əmələ gəlməz. Müştərilərlə iş aparmaq. Onlarla xoş rəftar. Müştəri qazanmaq, müştəriyə dəyər anlayışı, yəni ki, müxtəlif çeşiddə müştərilərə mal təqdim etmək, eyni zamanda o iş mənim çox xoşum. Mikrofonumuz bağlandı. Məsələt xanım, eşitirsiniz bizi? Aha, güzəl deyəcəm. Buyurun.
yani müştəriyə lazım imkan vermək ki, məhsulu seçə bilsin. Çünki mən onu görmüşəm, özüm bana bir yerə marketə girəndə, ha bu yaxşıdır, o yaxşıdır, bunu al, onu al. Adamın zəhləsi gedib çıxır oradan. Bəzən bizdə də qızlar deyirlər ki, bu sort belə yaxşıdır, bu nə bilin, yuxadan hazırlanır. Bu, nə, deyirəm, az qoyada cəmaat baxsın, özü seçəsidir. Onların suallarına siz cavab verin, siz onlara sual verməyin. Yəni ki, bu cür işləri, yəni daha da sizdə, siz bizə yada saldınız. Ehtiyaclar müştəriyə hansı bəhməzi, ha bunu dedik. Biz müştərilərin ehtiyaclarını bilməliyik. Satışla əlaqəli sonra müzakirə edirik. Satışla bağlı işləri müzakirə edirik ki, nə cür oldu, necə oldu. Burada hamı öz fikrini bildirir. Satış kanallarını inkişaf etmək lazımdır. Bizə kömək edənlər olmalıdır. Bunun üçün də sosial mediyadan biz istifadə edirik. Instagram mikrofonu deyelim bağlandı. Hiç oluştur yüzüne bağlandı. Aha indi geldi. Neyse ışığı bırakırlar. Ben gerek generatoru söndürem. Biz sözünüz varsa yekunlaştırak. Aha. Yani sayfası buna biz mütləq ayrıca bir adam. Mən gördüm ki bizim qrupda mən inanmıram o deyilənlər qədər onu ətrafı eləyə bilən adam olsun. Bir cavan adamlardan bir nəfər götürərik, ona problem yoxdur. Aydın da. Siz də çıxa bilərsiniz onda. Sizlə sağollaşaq. Növbəti həftə sizə, yəni Həcər xanım sizin fikrinizi alacağam hələ. Məsəl xanımgildə problemə görə deyirəm. Növbəti həftə üçün tapşırıq verirəm sizə ki, Canvas business modelinə oturursunuz qəşəng qrup şəklində. Qrup olaraq hamımız bir evdə toplaşırsınız və müzakirələr aparırsınız ki, bu Canvas business modeli üzərində bizim dəyərimiz nədir, bizim adımız necə olacaq, onu da fikirləşin, bu da vacibdir. Ki, gəlin növbəti dəfə lap adı da bərabər müzakirə edəyərik sizlə bərabər ki, yəni seçdiyimiz ad daha uğurlu olacaq, olsa necə olacaq? Hə, əlavə olaraq da ki, fəaliyyətlər filan hər birin və satış kanalları ilə bağlı da müştərilərlə rəftar və bacarıqlar, səlahiyyətlər bölgüsündə aparırsınız və bunlara növbəti dəfə müzakirə edəcəyik. İndi sizinlə sağ olasıram. Çox sağ olun. Sağ olun. Sağ olun, Məhdə xanım. Təşəkkür edirəm. Biz sizə təşəkkür edirik, xanım. Həcər xanım, bəs sizin bir dənə fikrinizi alayım mən ki, siz bu günləri buradan nəyə ayrılırsınız? Məsum. Nə öyrəndiniz, bu gün nə əldə elədiniz? Nəyə məhəmə? Həcər xanım, siz söndürə bilərsiniz. Siz, ha, söndürürəm. Aha, siz çıxın. Digər işləkçilərimizə fikirlərinə alaq, sonra sağ olaşaq. Bugün işim olmadı. Esas yeri de ben kaçırdım sizi. Esas sefertinizi. Hiçbir şey onda. Onda belə bir, yine de deyim de. Onda belə bir. Siz Meysəlet Hanım'la qeydlər, bəzi qeydlər götürün və mütləq şəkildə əlaqə saxlayın. Köyün xanımı ilə siz özünüz də Meysəlet Hanım gildə bərabər toplaşın hamımız bərabər. Və növbəti həftə üçün tapşırıq verin. Canvas biz modeli üzərində. İdeyamızı yazacaqsınız. Modellə Canvas business modelinin hər punktu üzərindən. Əlavə olaraq da satış kanallarına bağlı fikirlərinizi qeyd edəcəksiniz ki, satışçı kimi seçdiniz, brendimiz necə oldu, səlahiyyət bölgüsü necə oldu, hansı iş bölgüsü aparıldı aramızda, bunlar çox vacib məsələdir. Ona görə də növbəti həftə bunları müzakirə edəcək bərabər inşallah. İnşallah. Yəmətəş xanım, əlavə fikriniz var sizin də? Sadəcə bugünkü gün belə çətinliklə belə qoşuldular. Ancaq bunun özü də bir təşkilatçılıqdır. Hamısına təşəkkür edirəm iş qadınlara. Sizə də çox təşəkkür edirəm. Tapşırıqları mən də çox gözləyirəm ki, necə hazırlayacaqlar qrupları belə. Çox sağ olun. Sağ olun. Siz sağ olun iştirakınız üçün belə. İnşallah növbəti dəfə işıq problemsiz filan qəşəng belə təlimimizi daha rahat şəkildə aparaq. İnşallah, inşallah. Sağ olun, teşekkür ederim. Sağ olun. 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 Sağ olun.